Salam, sabahınız xeyir. Bugün mən Yusufova Aynur, Məmmədzadə Məlsumə və Bəşirova Leyla sizinlə səhər idmanı edəcəyik. İlk növbə dartınma hərəkətləri və isinmə hərəkətlərindən başlayırıq. Pəncələr üçün isinmə hərəkəti edirik. Bir-bir pəncələri dartırıq. İndi ayaqlar bükülmədən önə əyilirik. On saniye saklıyoruz. Növbəti dartılma hərəkətimiz ayaqlar aralı. Sağ ayaq üzərinə və sol ayaq üzərinə. İndi önə əyilirik. On saniye saklıyorum. İndi edəcəyimiz hərəkətlər qarın əzələləri üçündür. On saniye saklıyorum. Növbəti hərəkət də qarın əzələləri üçündür. Qarının aşağı əzələləri üçün əsasən. 10 dəfə ayaqlar düz qaldırıq, dabanları yerə qoymadan salırıq. On saniye saklıyoruz. İndi edeceğimiz hareketler bel əzələləri üçündür. Qarın üstə uzanırıq. Ayaqlar düz yerdən qopmadan, əllər başın arxasına. Və 10 dəfə edirik. Onu dəfə etdikdən sonra 10 saniyə saxlayırıq. İndi qolları düz qabağa, ancaq ayaqları qaldırırıq. On saniye saklıyoruz.
İndi edəcəyimiz hərəkət isə qol və sinə əzələləri üçün. Diz üstə, ayaqlar bükülü və qollarımızı axıra kimi büküb sinəmizi yerə çatdırıq. Sonda isə dartılma hərəkət edəcəyik. Dalğalı şəkildə önə eğilirik və arxaya. Bu hərəkət bədənin bütün əzələlərinin boşalmaq üçün kömək edir. Bugünlük məşqimiz bu qədər. Sağ olun, salamat qalın.